Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidentinin keçirdiyi video müşavirədə Azərbaycanın iqtisadiyyatı ilə bağlı bir sıra məqamlara toxunuldu və bəlli oldu ki, Dünya Bankının Doing Business hesabatında Azərbaycan irəliyir. Bu çox müsbət göstəricidir və əslində qalsa Doing Business'in özünün hesabatında Azərbaycanın sürətlə irəliləməsi pandemiyaya baxmayaraq, ölkədə gedən müharibəyə baxmayaraq belə düzdür. Ötən iki rəqəmlərdə nəzər almaq lazımdır. Bütün bunların heç birinə baxmayaraq Azərbaycanın irəliləməsi Azərbaycanda biznesin inkişafının çox gözəl göstəricisidir. Ümumiyyətlə, Dünya Bankında və Doing Business hesabatında Azərbaycanın rolu deməzdim, amma hər halda tutduğu o kifayət qədər yüksək mövqeylər bizə nə verir? Bütün bu məsələlərlə bağlı Vətəndaşların Əmək Haqlarının Müdafiə Liqasının rəhbəri və Doing Business layihəsinin yerli eksperti Sahib Məmmədov var. Real intervizdə danışmağa niyyətim var. Sahib Məmmədov, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sahib Məmmədov, Doing Business deyəndə, bəli, biznes anlamı çox rahat başa düşüləndir. Amma Doing Business deyiləndə biz ilkin olaraq adi tamaşaçı kimi nəyi başa düşməliyik və bu hesabatın özü bizə nəyi verir? Təşəkkür edirəm. Lap sadə dildə desək, Doing Business layihəsi Dünya Bankının layihəsidir. Buna 2002-ci ildə Dünya Bankı start verib və bu əsasən ölkələr üzrə kiçik və orta sahibkarlığın inkişafını təmin edən qanunvericilik sahəsində dövlətlərin həyata keçirdiyi islahatlar, belə deyək, islahatların qiymətləndirilməsidir. Əgər belə desək, Azərbaycanda için qiymətləndirmə 2006-cı ildən başlayıb, yəni belə götürsək, 2007-ci ildə ilk hesabat Azərbaycan üzrə dərc olunub və mən sizə deyim ki, bu Doing Business layihəsi üzrə hazırda, əvvəl başlananda az dövlətlərə əhatə olunurdu, hazırda dünyanın 190 dövləti qiymətləndirilir bu Doing Business layihəsi üzrə. 11 istiqamət var burada, qiymətləndirmə istiqaməti. Onun 11 istiqamət üzrə məlumatlar toplanır, amma 10 istiqamət üzrə reyting müəyyən olunur. Bunlar hansılardır? Biznesə başlama, tikintiyə icazənin alınması, elektrik şəbəkəsinə qoşulma, əmlakın qeydiyyatı, kreditlərin alınması, kiçik investorların müdafiəsi, verginin ödənməsi, sərhəddə ticarət, müqavilələrin icrası, bir də müflisləşmənin həlli. Yəni, bax, bu 10 istiqamət üzrə reyting müəyyən olunur. Amma istiqamət dediyim kimi 11-dir. Biri də əmək bazarının qiymətləndirilməsidir. Yəni, Azərbaycan 2007-ci ildə ilk qiymətləndirmədə dünya ölkələri üzərində 99-cu yerdir. 2008-ci ildə 96-cı yerdir. 2009-cu ildə birdən-birə sıçrayış oldu 33-cü yerə. Niyə? Bunun da səbəbi o idi ki, o zaman xatırlayırsınızsa, sahibkarlıq subyektlərinin qeydiyyatı ilə bağlı asanlaşdırma, çox belə dünya üzrə ən progresiv asanlaşdırma həyata keçirildi və Vergilər Nazirliyinin nəzdində o qeydiyyatın həyata keçirilməsi prosedurları yaradıldı. Ona görə 2008-dən 2009, Doing Business 2009-da 33-cü yerə, dünya üzrə 33-cü yerə sıçradıq biz. Sonraki illərdə demək olar ki, həmişə progres olub. Amma bəzi, belə deyək, hallarda geriləmələrdə. Məsələn, 2010-cu ildə 38-ci yerdə olduq. 2011-ci ildə 54-cü yerdə, 2012-ci ildə 66, 2013-də 67, 2014 70-ci yer idi, 2015 80, 2016 63-cü yer, 17-ci ildə 65, 18-də 57, 19-cu ildə 25 və 2020-ci ildə biz ilkin hesablamalarda 34-cü yerdə olduq və deyək ki, ən reformator 20 ölkə sırasına düşdük. Amma avqust ayında, ötən ilin avqust ayında Dünya Bankı elan elədi ki, 4 ölkə üzrə qiymətləndirmədə səhvlər var. O zaman bizdə də bəzi o dırnaqarası iqtisadçılar, bəzi belə deyək, fürsətçilər başladılar ki, burada saxtakarlıq var, deməli Azərbaycan düzgün məlumatlar verməyib və s. Halbuki bu metodologiyanı bilənlər belə sözlər deməli deyil. Və nəticədə o ötən ilin yayından başlayaraq
yeniden kıymetlendirme aparıldı bu dört ülke üzere. Məlum oldu ki Azerbaycan 34. yerden 28'e, yani Rusya Federasiyasının olduğu yere geldi çıktı. Yani 6 pille irerledi. Üste gerek top 20 devlet reformator devlet içerisinde top 10'luğa düştü. Bu 20 top 20 devlet ve top 10 devlet ne demekti? Eğer bir ülke bu gösterilen 10 istiqamət üzrə il ərzində ən azı 4 istiqamət üzrə progressə nail olubsa, artıq o düşür islahatçı ölkələr sırasına. Məsələn, onlardan da seçilir 20'lik, ən yaxşı nəticələri olan 20'lik. Azərbaycan 20'liyə düşmüşdü. Yenidən qiymətləndirmədən sonra dünyanın ən 10 islahatçı dövləti sırasına keçdi və 6 punkta irəliyərək 28-ci yerdə dünya üzrə qərarlaşdı. Və təxminən belədir. Ve Sayın Bey, düzdür, rəqəmlərin diliyle danışıq ve rəqəmlərin diline baxanda həqiqətən görünür ki, Azərbaycanda iqtisadi inkişaf göz qarşısındadır. Ama məhz dediniz ki, orada müəyyən məqamlar var idi. Məhz o səhv rəqəmlər səhv hesablanan məqamda Azərbaycanda iqtisadiyyatın güya düzgün aparılmaması ilə bağlı həmin o şəxslərin danışıqları dərhal özünü biruzə verdi. Düzdür, burada bəlkə də iqtisadi məqamlar var, bəlkə də siyasi məqamlar var deyə bilmərəm. Amma fakt faktlığında qalır. Dünya miqyasında Azərbaycan hətta elektrik təchizatı səviyyəsinə görə ikinci yerdədirsə, ümumilikdə Doing Business'in planlamasına görə götürsək, Azərbaycanın inkişaf mərhələsi artan xətt üzə getmək faizini nə qədər qiymətləndirmək mümkündür? Və mən sizə yenə burada təəssüf ki, bu hesabat belədir ki, gərək rəqəmlərin dili ilə danışasan. Azərbaycan bu 10 istiqamət üzrə qiymətləndirməyə başlandığı 2007-ci ildən sonra hər bir üzrə neçə pillə irəliyib, mən onu sizə deyim. Artıq siz artıq özünüz nəticə çıxardacaqsınız və hörmətli tamaşaçılar nəticə. Biznesə başlama istiqaməti üzrə Azərbaycan 90 pillə irəliyib. 2007-ci ildən 2019, yəni Doing Business 2020 qiymətləndirməsinə görə. İkintiyə icazənin alınması üzrə 103 pillə irəliyib. Elektrik şəbəkəsinə qoşulma üzrə 93 pillə. Əmlakın qeydiyyatı üzrə 15 pillə, kreditlərin alınması üzrə 20 pillə, kiçik investorların müdafiəsi üzrə 13 pillə, vergilərin ödənilməsi üzrə 96 pillə, sərhəddə ticarət üzrə 75 pillə, müqavilələrin icrası üzrə 6 pillə və müflisləşmənin həlli üzrə 23 pillə irəliyib. Azərbaycanı geriyə salan bu o 10 qiymətləndirmədə əsas indiyə qədər olan əsas o göstəricilər 2 göstərici üzrə Azərbaycan bir qədər geri düşürdü. Məsələn, bunlar elektrik şəbəkəsinə qoşulmadı. Bir də ki, kreditlərin alınması əsas, məsələn, deyək, düzdür, müqavilələrin icrası və s. Burada da biz daimi geridə oluruq reytingdə. Bu da nə ilə bağlıdır? Məsələn, deyirəm da, elektrik şəbəkəsinə qoşulma ilə bağlı o biznesə başlayan kiçik və orta sahibkarlıq subyektlərinin bir qədər hesab edirdilər ki, sənədlərinin alınmasında, texniki şərtlərin alınmasında bürokratik əngəllər var, qiymət tariflər çox bahadır. Bir də ki, elektrik təchizatçısı ilə sahibkar arasında bağlanan müqavilədə deyək, tərəflərin, o təchizatlı tərəfin vəzifələri tam müəyyən olunmur da. Məsələn, deyək, bir çörək pişirmə sexidir. Çörək pişirərkən elektrik kəsildi və bu kəsilməyə səbəb force major deyil, təchizatçı şəbəkə günahkardır. Deyək, onların o kündələri küt getdi də, yəni xarab oldu məhsulu. Bu zaman o təchizatçı tərəfin məsuliyyəti müəyyən olunmalıdır axı. Məsələn, belə-belə məsələlər var ki, Azərbaycanı geri salır. Azərbaycan da indi bu xüsusi komissiyalar yaradılıb. Bu reyting, beynəlxalq reytinglərin qiymətləndirilməsi üzrə və bu qiymətləndirmə aparıb o düzəlmələrə yol verir. Məsələn, mən bilirəm ki, elektrik şəbəkəsinə qoşulma ilə bağlı bəzi prosedurlar asanlaşdırıldı sonraki dövrdə. Kreditlərə çıxışla bağlı da eyni zamanda müəyyən artıq, yəni problemlər qalsa da irəliləyişlər var. Yəni, ümumiyyətlə götürəndə, yəni bax bu məsələlərə görə Doing Business layihəsində Azərbaycan yəni irəliyən dövlətdir və ona görə də Azərbaycanı belə deyək ki, bu Dünya Bankı yəni obyektiv kriteriyalar əsasında. Bilirsiniz, qiymətləndirmənin bəzən ötən ilin yayında da belə oldu. Hətta məsələn
Mən yerli ekspertdən, məndən başqa da nə qədər yerli ekspert var. Orada yerli ekspertlərdən məlumatlar toplanılır, sorğular keçirilir xüsusi formulyar əsasında. Amma qiymətləndirməni Dünya Bankının ekspert qrupu aparır. Yəni bunlar aparır və burada bəzən o aparılmada hansısa bir subyektivçilik ola bilər. Amma ona görə də daim dəqiqləşdirmələr aparılır. Məsələn deyək, Azərbaycandan olan yerli ekspertlər sırasında o məşhur üçlük var, mənim adını çəkməyim reklama görə, audit şirkətləri də dünya üzrə. Onların əməkdaşları da iştirak edirlər, yəni müstəqil ekspertlər də iştirak edirlər. Ona görə də burada, yəni belə deyək, dövlətlərin bu işə müdaxilə etməsi, nəyisə dəyişməsi əslində mümkün olmayan bir şeydir. Mexanizm burada, metodologiyanı bilənlər və özünə hörmət eləyənlər təbii ki, bu məsələdə belə bir fikirlər söyləməzlər ki, yəni burada Azərbaycan tərəfi saxtakarlıq edib və s. Yəni bu istəsə belə mümkün olmayan bir məsələdir. Amma hər bir halda sahib mən belə başa düşürəm ki, əgər müxtəlif ekspertlər varsa və müxtəlif insanlardan, ekspertlərdən, şirkətlərdən Azərbaycanla bağlı məlumat əldə olunursa, Dünya Bankının Doing Business hesabatı üzrə subyektiv fikir və subyektiv məlumatların ötürülməsi, Azərbaycanın əleyhinə olan məlumatların ötürülməsi də burada yer tapa bilər. Demək olmaz ki, hər bir şəxs konkret olaraq öz vətəndaş mövqeyini... Bilirsiniz, əlbəttə bu mümkündür, amma bilirsiniz necə, taksi qanunvericiliyin qiymətləndirilməsi, əmək bazarında baş verən dəyişikliklər, yaxud vergi qanunvericiliyi, məsələn mən 2019-cu ildə vergi qanunvericiliyində baş verən dəyişiklikləri qeydə alıb ötürmüşəm daha, məsələn deyək, Dünya Bankına. Burada mən nə edə bilərdim? Vergilər məcəlləsinə bilirsiniz ki, prinsipial dəyişikliklər baş verdi. O gəlir vergilərin toplanmasında və sosial yığımların toplanmasında diferensiasiya baş verdi. Bu sahibkarlara bilavasitə maraqlarına toxunan bir məsələ idi da. Məsələn, mən bu məlumatları olduğu kimi topladım və ötürdüm. Yəni, burada mən səhv nəyi verə bilərdim? Onlar da onu qiymətləndirir, məsələn deyirəm də, qiymətləndirəndə təbii bu, məsələn deyək ki, sosial sığorta yığımının işə götürənlə işçilər arasında bölünməsi özəl və qeyri-neft sektorunda. Dövlət və neft qeyri-neft sektorunda daha doğrusu. Dövlət və neft sektorunda isə əvvəlki şəkildə saxlanıldı. Məsələn deyək də, məsələn, bunu bir Dünya Bankı sahibkarların, xüsusən kiçik və orta sahibkarların xeyrinə olan bir dəyişiklik kimi və eyni zamanda həmin özəl sektorda çalışan işçilərin gəlir vergisinin demək olar ki, ləğv olunması da, yəni o müəyyən müddətə, 8 il müddətinə yalnız 8 min manatdan yuxarı olan hissədə gəlir vergisinə cəlb olunması. Məsələn, bu sahibkarlara böyük bir dəstək idi. Yəni, bunu fiksə edib təqdim edirsənsə, əlbəttə bunu proqres kimi qiymətləndirəcəkdir da Dünya Bankı və belə də oldu. Sahib mənim, bir məqam da var. Biz torpaqları işğaldan azad etdik və bəlli məsələdir ki, işğaldan azad olunmuş ərazilərdə biznes kiçik, orta fərq eləməz. Böyük biznes layihələrin mütləq tezilə həyat keçirilməsi vacibdir. Və bəlli məsələdir ki, hətta bu dediyiniz bu müəyyən məqamlar var. Biznesə başlama, tikinti icazələrinin alınması, elektrik təchizatı şəbəkələrinə qoşulma və s. Bu bəndlər üzrə aydın məsələdir ki, ümumiyyətlə düşmənin məhv etdiyi ərazilərdə bu sistemlərin hamısı sanki sıfırdan yığılmalıdır. Belə olan halda, düzdür, biz həmin o əraziləri yenidən ayağa qaldırırıq. Amma ikinci tərəfdən, məhz bu bir növ Doing Business hesabatında növbəti illərdə özünü bir geriləmə kimi göstərə bilərmi? Fikirləşirəm ki, yox. Niyə görə? Çünki söhbət, deyək, məsələn, həmin ərazilərə investisiya qoymaq istəyən və yaxud orada kiçik və orta bizneslə bağlı fəaliyyətə başlamaq istəyən şəxslər üçün yaradılan ilkin şəraitdən gedir. Məsələn, deyək ki, elektrik təchizatına, məsələn, tutaq ki, bir dağ kəndinin hansısa bir hissəsində elektrik təchizatına çıxışda, bəli, hansısa bir qoşulmada problem ola bilər və s. Amma deyək ki, mən hesab edirəm ki, Azərbaycan dövləti, hətta mən belə fikirləşirəm, yəqin ki, belə də olacaq, çünki ilkin bəyanatlar da var. Hətta həmin ərazilər üçün xüsusi rejimlər də müəyyən etmək istəyir. Xüsusi imtiyazlar, deyək, subsidiyalaşma, kreditləşmədə güzəşlər müəyyən etmək istəyir. Ona görə də mən əsas da ki, burada qanunvericilikdir.
Qanunvericilik əgər orada deyək biznesə başlamaq üçün məsələn tutaq ki aqrar sahədə, nə bilim fermer təsərrüfatlarının inkişafında, kiçik deyək emal müəssisələrin yaradılmasında deyək və s. yəni aqrar sənaye komplekslərinin inkişafında heç nəyə mani olan qanunvericilik yoxdursa, bu halda mən fikirləşmirəm ki, yəni bu bizi geri ata biləcək bir amil olacaqdır. Yəni bu amil ola bilməz, mənim fikirlərimə görə ola bilməz. Çünki burada əsas qiymətləndirilən məsələ qanunvericiliyinin buna imkan verməsidir. Düzdür, indi bizim Azərbaycan hökuməti elan etdi ki, ilk növbədə ora qayıdan şəxslər, yəni imtiyazlar onlar üçün nəzərdə tutulacaq. Amma bu yalnız konkret sahələrdədir, tutaq ki, torpaq sahələrinin alınmasıdır və s. Amma sonrakı dövrlərdə istənilən hüquqi və fiziki şəxs gedib oradan əmlak da əldə edə biləcək, torpaq sahəsi də əldə edə biləcək, istehsal sahələrini isə elə günü bugündən gedib qura biləcəklər. Mən fikirləşmirəm şəxsən. Deməli, onda istənilən halda belə təxmin eləmək olar ki, yaxın 2021, 2022, 2023-cü illər üçün məsələdə doing biznesin hesabatları nöqteyi nəzərindən belə baxsaq, Azərbaycanın iqtisadi göstəricilərinin durmadan artmasını proqnozlaşdırmaq mümkündür. Hə, yəni mən bu reytingdə Azərbaycan bir neçə punkt o tərəf bir tərəf ola bilər. Amma bu reyting, illər üzrə bu reytingləri mən təhlil eləyirəm. Məsələn, Yeni Zelandiya öz birinci yerini bərkidib oturub, onu tərpətmək mümkün deyil. Aha. Bizim MDB ölkələrindən Gürcüstan və Azərbaycan bu irəlidə olan dövlətlər sırasındadır. Ermənistan bir qədər irəliləmişdi, indi düşüb çox aşağı yerlərə. Hı-hı. Və yəqin ki, onlar növbəti illərdə daha da geriyə düşəcəklər. Ona görə də yəni artıq öz yerini müəyyənləşdirmiş, amma həmin yerdə bir qədər deyək aşağı yuxarı hərəkət edən dövlətlər var. Onlardan biri də Azərbaycan dövlətidir. Və Azərbaycan dövləti 2009-cu ildə mən xatırlayıram, məni də dəvət eləmişlər. İqtisadiyyat Nazirliyi təşkil etmişdi. Dünya Bankı ilə bir yerdə Bakıda böyük bir konferans keçirildi. Dünya Bankının o vaxt rəhbərliyi də gəlmişdi və s. Orada da elan olundu ki, Azərbaycan artıq dinamik iqtisadi inkişaf edən bir dövlətə çevrilir və onun qanunvericiliyi də yəni bu baxımdan deyək o inkişafa nəinki mane olmur, onu stimullaşdırır. Yəni bu onların verdiyi qiymət idi. Dünya Bankının verdiyi qiymət idi. Mən o tədbiri xatırlayıram. Və elə həmin dövrdən də yəni o 2009-cu ildən sonra Azərbaycan həmin o stabil birinci əllilik yerində öz mövqeyini saxlamaqdadır. Və ən maraqlı da burada odur ki, dövlət tutaq ki, bir ildə 10 punkt geriləyə bilər. Amma o top 20 ölkə sırasına düşə bilər. Yəni Azərbaycan keçən il Doing Business 19-a nisbətən bir qədər geriləmişdi. Məsələn, 25-ci yerdən 34-ə düşmüşdü. Amma islahatçı ölkə kimi top 20-likdə qalmışdı. Belə deyək də. Yəni, yenidən qiymətləndirmədən sonra gördünüz ki, yəni 6 pillə geri qayıtdı və eyni zamanda top 10-luğa düşdü. Yəni ona görə də bu hətta dövlətin bir neçə bənd geriləməsi, lap 10 bənd geriləməsi də o demək deyil ki, yəni o artıq orada islahatlar dayanıb, islahatlar geri gedir və s. Bu anlamı vermə deyir. İndi o metodologiya bir qədər qəlizdir. Biz bunu burada çox vaxt aparar o metodologiyanı burada açıqlasaq. Yəni ümumiyyətlə dövlətin bir qədər geri getməsi və yaxud hətta bəzən elə dövlətlər var ki, məsələn 10 punkt, 20 punkt irəliləyirlər, amma islahatçı dövlətlər sırasına düşə bilmirlər. Deməli, Allah. Onların irəliləmələri başqalarının geriləmələrinə görədir. Məsələn, tutaq ki, bir dövlət yerində qalıb, amma başqalarında vəziyyət pisləşib deyənə o həmin yerini bir qədər yaxşılaşdırıb. Ona görə də bu bir qədər qəliz metodologiyadır. Amma bütün hallarda yəni ümumi olaraq deyirəm ki, Azərbaycan indi də yeni mən qəbul olunan qanunvericilik aktlarına baxıram. Yeni yaradılan mexanizmlərə fikir verirəm. Ona görə də əminəm ki, Azərbaycanda əsaslı geriləmədən söhbət gedə bilməz. Mən minnətdaram sizə, Sahib müəllim. Çox sağ olun. Uğurlar. Siz sağ olun. Sağ olun.
Belə, həqiqətən də Azərbaycanın inkişafını hər birimiz istəyirik. Bəlli məsələdir ki, biz hamımız güclü dövlətin nəyə qadir olduğunu gördük, dəfələrlə görmüşük. Və bundan sonra da bu ildə, gələn ildə, növbəti illərdə də Azərbaycanın qüvvətlənməsi artıq konkret olaraq hər birimizdən, hər bir vətəndaşdan asılıdır. Elə ona görə də yenə də həmişə dediyim kimi, güclü dövlət görmək istəyiriksə, özümüz qalib psixologiyalı güclü vətəndaş olmalıyıq. Salamat qalın, əsas odur.